Seyid Əzim Şirvani yazıb İmam Hüseynin dilindən. Bax bu biz buyuq Seyid Əzimi, Füzuli, Nəsimi. Kimi deyirsən dinən hamısı bu mövzuya gəlib və gözəl yazıb İmam Hüseynin dilindən. Şadam ki ilahi tökülə qanı Hüseynin. Ta razı ola eşqidə cananı Hüseynin. Şadam ki Əli Əkbər olub qanına qəltan. Məcruh eləyib hülq Əli Əsğəri peykan. Qasım gününü yas elədi leşkər üdvan. Şadam ki pozuldu sər səhmanı Hüseynin. Gərçi tutulub iki gözüm qan ilə şadam. Cismim ki dolub navəki peykan ilə şadam. Qalsam neçə gün peykər üryan ilə şadam. Qurban, qurban sənə olsun təni üryanı Hüseynin. Əhd etmiş idim rah-ı məhəbbətdə verəm sər, baş verəm. Əhd etmiş idim rah-ı məhəbbətdə verəm sər. Ətşan başımı zibh eləyə şimri sitəmgər. Bu teşnə Hüseynin başı, bu şimri, bu xəncər. İndi nədir ya Rəbb dəxi fərmanı Hüseynin? Deyirən indi nədir? İndi məndən nə istəyirsən buyur ilahi. Bu başım, bu şimir, bu da onun xəncəri. Başqa nə əmrin, nə qulluğun?